aparılmış, fikir mübadeleleri hayata geçirilmiştir. Qeyd etməliyəm ki, eyni zamanda tədbir çərçivəsində Türk dövlətləri təşkilatına üzv dövlətlərin nəqliyyat nazirlərinin görüşü də baş tutmuşdur Dönən Zəngilan şəhərində. Avrasiya məkanında qədim İpək yolunun üzərində şərqlə qərbi şimal ilə cənubu birləşdirən beynəlxalq nəqliyyat dəhlizlərinin kəsişməsində yerləşən Azərbaycan tərəfindən bu cür beynəlxalq tədbirlərin təşkili ölkəmiz, habelə regionumuz üçün böyük əhəmiyyət kəsb edir. Bu xüsusda Azərbaycan hökuməti ölkəmizin yerləşdiyi əlverişli coğrafi mövqenin üstünlüklərindən maksimum istifadə etməklə region ölkələr arasında ticarət, iqtisadi və mədəni əlaqələrin gücləndirilməsində öz səylərini daim artırmış və bu gün də bu istiqamətdə fəaliyyətini davam etdirməkdədir. Bunun əyani sübutu kimi son 20 il ərzində ölkəmiz tərəfindən regionda ticarətin inkişafına və təchizat zəncirinin fasiləsiz və təhlükəsiz fəaliyyətinə xidmət edən, eləcə də regional əhəmiyyətə malik olan mühüm infrastruktur layihələri, o cümlədən avtomobil və dəmir yollarının tikintisi və yenidən qurulması, yeni beynəlxalq hava limanlarının istifadəyə verilməsi, mülkü aviasiya gəmilərinin və ticarət gəmilərinin gəmiçiliyi donanmasının genişləndirilməsi, Bakı Beynəlxalq Ticarət Limanı, Bakı Ələt Azad İqtisadi Zonasının yaradılması kimi layihələr həyata keçirilmiş və bununla da ölkəmizin beynəlxalq nəqliyyat və logistika mərkəzlərinə çevrilməsinə ümumid şərait yaradılmışdır. Ancaq qeyd etmək lazımdır ki, bu işlər bu sadaladıqlarımla bitmir. İstərsə deyək ki, Bakı Ələt Ticarət Limanının hazırda 25 milyon tona qədər çatdırılması üçün buraxılış gücünün tapşırıqları artıq verilib və müvafiq işlər görülür. Dəfələrlə qeyd edildiyi kimi Bakı-Tbilisi-Kars dəmir yolunun buraxılış gücünün artırılması istiqamətində işlər görülür. Xoş hallardandır ki, Azərbaycan şirkətləri də çox aktiv şəkildə istər hava kargo sahəsində Şimali və Cənubi Amerika qitələri də daxil olmaqla müxtəlif çox istiqamətlərdə fəaliyyət göstərən yerli kargo aviya şirkətimiz mövcuddur, hansı ki dünyada aparıcı yerləri tutur bugün. Eləcə də baxmayaraq ki, Xəzər dənizində fəaliyyət göstərən Xəzər dəniz gəmiçiliyi ən böyük donanmaya sahibdir. Onun fəaliyyəti yalnız Xəzər dənizi ilə bitmir və onun artıq beynəlxalq sularda aktiv inkişaf mərhələsinə də qədəm qoyub və o beynəlxalq sularda da aktiv şəkildə Xəzər dəniz gəmiçiliyi öz donanmasını genişləndirir. Hörmətli tədbir iştirakçıları, iştirak etdiyimiz bu beynəlxalq konfransın təşkili ələxsus onun ilk gününün işğaldan azad edilmiş ərazilərində keçirilməsinin mahiyyəti beynəlxalq ictimaiyyətin, xüsusilə də nəqliyyat logistika üzrə fəaliyyət göstərən təşkilatların, institutların, tədqiqat və beyin mərkəzlərinin diqqətini həmin regiona cəlb edilməsi olmuşdur. Bunun əsas məqsədlərindən biri işğaldan azad edilmiş ərazilərdə həyata keçirilən iri miqyaslı nəqliyyat infrastruktur layihələri barədə tərəfdaşlarını məlumatlandırmaq, həmin bölgələrin beynəlxalq nəqliyyat dəhlizləri boyunca beynəlxalq yükdaşımalarda potensial rolu və tranzit imkanları haqqında məsələlərə vurğu etməkdir. Biz elə dünən birlikdə indiyimiz istər Zəngilan Havalimanı əmkarlardan biri məndən soruşdu ki, bəlkə bu havalimanı var idi və o təmir mi oldu? Mən qeyd edim ki, o havalimanı ümumiyyətlə orada havalimanı olmuyor və sıfırdan çox qısa bir müddətdə inşa olunan havalimanıdır. İstər hərəkət etdiyimiz avtomobil yolu, onu mən məlumat üçün bildirim ki, bu məsələ Horadiz-Ağbənd, yəni Zəngəzur dəhlizinin bir komponenti olan Horadiz-Ağbənd avtomobil yolu üzərində biz hərəkət etdik və o yolda təbii ki, sıfırdan inşa olunub. Orada dünən bəlkə hər şey artıq səliqəli görünür, belə işin miqyası görülmür, ancaq biz zamanında o yolun inşaatına başlanılanda ora hansı sayda texnikanın yüzlərlə, minlərlə insanların çalışdığı bir tikinti meydançası idi.
İsterse dünen tədbirin özü keçirildiyi Zəngilan Kongres Mərkəzi, kısa müddətdə sıfırdan inşa olunan bir yer. Ağalı kəndində olduq və kəndin özü bütünlükdə, yəni tamamilə çox kısa bir müddətdə və bu işlərin miqyası təəssüf ki, biz indi dünən o kısa bir müddətdə həm konferansın keçirilməsi, həm görülən işlərlə bağlı tam təsəvvür olması, onun göstərmə imkanımız olmadı. Ancaq inanırım sizi, bütün o işğaldan azad olunmuş ərazilər bütövlükdə bəlkə də böyük bir tikinti meydançasını xatırlanır və bu iri miqyaslı işlər ən çətin məsələlərdən biri olan, yəni mina təmizləmə prosesi ilə eyni vaxtda, yəni o prosesin özünü hətta ləngidən böyük ərazilərin tamamilə minalanmış olmasına baxmayaraq, o işlərlə birlikdə bu miqyaslı işlərin görülməsinə nail olunmuşdur. Konfransın bugünkü sessiyaları çərçivəsində Zəngəzur dəhlizi barədə məsələlərin müzakirəsinə geniş yerin verilməsi təsadüfi deyildir. Ümid edirəm bu tədbirin yekununda Azərbaycanın öz ərazi bütövlüyünü və süverenliyini bərpa etdikdən sonra əsas sülh alətlərindən biri kimi irəli sürdüyü regional kommunikasiyaların açılması təşəbbüsünün məntiqi nəticəsi kimi meydana çıxan Zəngəzur dəhlizi konsepsiyası barədə iştirakçılarda daha aydın təsəvvür formalaşacaqdır. Yəni siz özünüz də şahid olduğunuz kimi bu artıq konsepsiyadan da çıxıb nəinki reallaşdırılmasına başlanılıb, hətta böyük hissələri artıq icrası da başa çatdırılır. Eyni zamanda hesab edirəm ki, Zəngəzur dəhlizinin regionun üçün böyük önəm kəsb edən orta dəhlizin əsas hissəsi kimi potensialı, əsas üstünlükləri və tranzit əhəmiyyəti barədə ətraflı müzakirələr aparmaq və gələcəkdə dəhlizin digər beynəlxalq platformalarda təşviqi üçün geniş məlumat bazasına malik olmaq baxımından konfransın əhəmiyyəti böyük olacaqdır. Bununla yanaşı gün ərzində gömrük prosedurlarının təkmilləşdirilməsi, nəqliyyat, logistika sektorunun müasirləşdirilməsi, beynəlxalq dəhlizlər üzrə nəqliyyat xidmətlərinin rəqəmsallaşdırılması kimi çox vacib müzakirələrin aparılması nəzərdə tutulur. Bu məqsədlə konfransın işinə müvəffəqiyyətlər arzu edirəm. Ümid varam ki, regionun nəqliyyat logistika sektorunun bütün aspektlərinin aydınlaşdırılmasında və səlahiyyətli şəxslər üçün gələcək addımların müəyyənləşdirilməsində bu konfransın faydası böyük olacaqdır. Diqqətiniz üçün təşəkkür edirəm.